Magistratura ixtisas seçimi ise iyulun sonu avqusta aparılacak. Dövlət İmtihan Mərkəzinin şöbə müdiri Nərminə Bayramova Təhsil Nazirliyini ve Dövlət İmtihan Mərkəzinin birgə təşkil etdiyi canlı yayım zamanı bildirib ki, hazırda magistratura ixtisas seçiminin aparılması ile bağlı ali təhsil müəssisələri ilə də danışıqlar aparılır. Bununla da bağlı 39 nömrəli qərara müəyyən dəyişikliklər edilmişdi. Qəbul imtihanı yalnız bir dəfə keçiriləcək. Ona görə abituriyentlərə, yəni keçən ildən fərqli olaraq, yalnız birinci və dördüncü ixtisas qrupunu seçmək imkanı veriləcək bir dəfə. Keçən il bilirdiniz ki, yəni abituriyentlər iki fərqli ixtisas qrupu üzrə imtihan, seçib imtihan verə bilirlər. Bununla yanaşı yenə beşinci ixtisas qrupu üzrə onlar imtihan verə biləcəklər və ixtisas seçim, yəni qabiliyyət imtihanlarında iştirak edə biləcəklər.